İran xüsusi xidmət orqanının nəzarəti altında yaradılmış qanunsuz silahlı birləşmə ifşa edilib. Bu barədə Dövlət Təhlükəsizlik Xidmətindən bildirilib. Məlumatda deyilir ki, İran xüsusi xidmət orqanları tərəfindən Azərbaycan Respublikası vətəndaşlarının gizli şəkildə ölkə sərhədlərindən kənarda hərbi təlimlərə cəlb olunması, onların maliyyələşdirilməsi və fəaliyyətlərinin istiqamətləndirilməsi Azərbaycan Respublikasının dövlət təhlükəsizlik maraqlarına zidd olaraq istifadə edilməsi məqsədi ilə şantaj və digər zorakı üsullarla Təsir dairəsində saxlanılması halları ilə bağlı Dövlət Təhlükəsizlik Xidməti tərəfindən kompleks araşdırma tədbirləri həyata keçirilir. Əməliyyat istintaq tədbirləri ilə müəyyən edilib ki, İran xüsusi xidmət orqanının nəzarəti altında radikal ekstremist dini ideyaların aşılanması yolu ilə Azərbaycan Respublikası vətəndaşlarından ibarət gizli yaradılmış qanunsuz silahlı birləşməyə rəhbərlik analoji cinayət əməllərinə görə 2018-ci ildən bərelərində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilərək beynəlxalq axtarışa verilib. Hazırda İranda gizlənən İbrahimbəyli Təohid Əliyev oğlu, Əsədov Rövşən Elçin oğlu Məmmədov Orxan, Kamran oğlu, Haciyev Elşad Elçin oğlu və digərlərinə həvalə edilib. Ötən müddət ərzində qanunsuz silahlı birləşmə tərəfindən əsasən əvvəllər müxtəlif cinayətlərə görə məhkumluğu olan, həbələ özlərini müsəlman birliyi hərəkatı adlandırdıqları təşkilatın üzvü hesab edən şəxslərin sırasından seçilmiş Azərbaycan Respublikası vətəndaşları üçüncü ölkənin ərazisindən keçirilməklə İranın Tehran şəhərinə, orada mobil telefon və pasportları götürülməklə əlaqələrinin gizliliyinə və konspirasiya tələblərinə dair təlimatlandırmaqla Dinin ləqəblər verilərək təqdim olunmuş saxta sənədlərlə hərbi yük təyyarələrində Suriyanın Dəməşq şəhərinə aparılıblar. Onlar Sur yarəsində müxtəlif odlu silahlardan istifadə qaydaları və döyüş taktikasından öyrədildiyi hərbi təlimlərə cəlb edilib. Təlimlərdə iştirak edən hər bir şəxsə təqdim olunan qəbzlərə imza etdirməklə müxtəlif məbləğlərdə pul vəsaitləri verilib. Həyata keçirilmiş əməliyyat-axtarış tədbirləri zamanı qanunsuz silahlı birləşmələrin hərbi təlimlərdə iştiraki müəyyən edilən 19 nəfər Azərbaycan Respublikası vətəndaşı istintaqa cəlb olunub. Qanunsuz silahlı birləşmə və onun tərəfindən təşkil edilmiş hərbi təlim lər barədə çoxsaylı dəlillər qanunsuz yollarla Azərbaycana keçirilmiş, dünyavi dövlət ideyalarına qarşı radikal dini ekstremist münasibəti təbliğ edən, yayılması Azərbaycanda qadağan edilmiş müxtəlif kitablar, videomateriallar aşkar edilərək götürülüb. Cinayət işləsdirə əvvəllər məhkum edilmiş Hüseynov İskəndər Hani oğlu, Hakverdiyev Tural Səfəroğlu, Şikirov Elton Əliy oğlu və digərləri Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 12.1 279.1-ci maddələri ilə cinayət məsuliyyətinə cəlb edilərək saxlanılıb. Eyni zamanda, hazırda İran'da məskunlaşmış Ruhulla Axundzadə və digərləri tərəfindən qruplaşma üzvlərinə müxtəlif tapşırıqların verilməsi barədə materiallar da aşkar edilib. Araştırmalar zamanı, həmçinin qeyd olunan hərbi təlimlərə cəlb edilmiş Məmmədov Fəqan Sədrəddin oğlunun daha sonra İranın Azərbaycandakı səfirliyinə məxsus avtomaxınla Azərbaycana çatdırılan, üzərində dini məzmunlu şüarlar yazılmış köynəklərin respublikanın bəzi rayonlarında keçirilməsi planlaşdırılan aksiyaların iştirakçılarına paylanmasını təşkil etməsinə əsaslı şübhələr müəyyən edilib. Məlum olub ki, qeyd olunan xüsusi xidmət orqanlarının nümayəndələri Ermənistan silahlı birləşmələrinin işğalçı əməllərinə bəraə qazandırmaları ilə əlaqədar aralarında fikir ayrılığı yaranan Azərbaycan Respublikası vətəndaşlarını sonra da təsir dairəsində saxlamaq üçün onları cəlb etdikləri hərbi təlimlərə dair video kadrlarla və digər üsullarla şantaj ediblər. Hazırda kompleks əməliyyat istintaq tədbirləri davam edir. Dövlət Təhlükəsizlik Xidməti hər hansı qanunsuz silahlı birləşmədə iştirakə cəlb edilən Azərbaycan Respublikası vətəndaşlarına qarşı ən kəskin tədbirlərin görüləcəyini, onların ciddi cinayət məsuliyyəti ilə üzləşəcəyini vurğulayır. Xarici xüsusi xidmət orqanlarının Hər hansı formada təsir dairəsinə düşmələri barədə ölkənin təhlükəsizlik orqanına vaxtında məlumat vermələrinin zəruriliyinə dair onları xəbərdar edir.